Türkiyəli müğənni Gülçin Ergül və sevgilisi iş adamı Erdal Şeydəlavçı qəzaya düşüb. Unikal xəbər verir ki, hadisə Türkiyənin İzmir-İstanbul yolunda baş verib. Avtomobil yük maşını ilə toqquşub. Qəza nəticəsində sükanı idarə edən Erdal hadisə yerində həyatını itirib. Yaralanan Gülçin isə xəstəxanaya yerləşdirilib. Qeyd edək ki, Gülçin Ergül Türkiyənin Hepsi qrupunun keçmiş üzvüdür.